Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində keçirilən beynəlxalq turizm sərgisində Azərbaycanın işğaldan azad edilmiş Qarabağ bölgəsinin, xüsusilə Şuşa şəhərinin turizm potensialı təbliğ olunub. Dövlət Turizm Agentliyindən sərginin Qarabağın yeni bir turizm destinasiyası kimi tanıdılması və iştirakçıları bu haqda ətraflı məlumatlandırmaq üçün yaxşı platforma rolu oynadığı qeyd edilib. Sərgi iştirakçıları tərəfindən Qarabağ bölgəsinə böyük maraq göstərilib. Beynəlxalq sərgidə Azərbaycan milli stendi təmsil olunur və qonaqlara işğaldan azad edilmiş ərazilərin turizm potensialı, Azərbaycanda pandemiya dövründə görülən işlər, mövcud olan və inkişaf etdirilən turizm məhsulları və yeni turizm təklifləri barədə məlumatlar təqdim edilir. 19 maya dək davam edəcək sərgiyə dünyanın müxtəlif ölkələrindən ümumilikdə 39 minə yaxın ziyarətçi, 2500-dən çox sərgi iştirakçısı qatılıb.